Salam dostlar, xoş gördük sizi. Deməli, bu günləri bizlər əxlaq fəlsəfəsində mövcud olan məktəblər barəsində danışacağıq və deyərdim ki, çox mühüm bir mövzulardır və bundan sonraki bütün dərslər hamısı qurulur bu bugünkü və bundan sonraki bir neçə dərs var o dərsin üzərində. Və bundan sonraki dərsi biz bu cür keçəcəyik. Əxlaq fəlsəfəsində olan məktəbləri mən sizə deyəcəm. Ümumi onların kateqoriyalara böləcəm və ondan sonra hər bir məktəb barəsində bizlər danışacağıq. Məktəblərin fikirləri və bu fikirlərin bəzisini qəbul edəcək, bəzilərini qəbul etməyəcək. Bundan sonraki bizim bəslər bu cür davam eləyəcək. Əxlaq fəlsəfəsində çoxlu məktəblər var. Hətta deyərdim ki, çox nadir elmlər var ki, orada bu qədər çoxlu sayılı məktəblər var və ən əsası da bu məktəblər bir-birlərindən bu qədər fərqlənirlər. Bəzən olur, hansı bir elmdə nəzəriyyələr bir-birindən müəyyən mövzularında fərqlənir. Yəni, bir 30% fərqlidir, qalan hissələrdə 70% bunlar müştərək fikirlər əsasındadır. Ancaq əxlaq fəlsəfəsində bir də görürsən ki, bir-birindən tamamilə zid, bir-birinin əksində durmuş biz fikirlərlə qarşılaşırıq. Diqqət edirsiniz. Bu nəyə görə belədir? Dərslər əsasında sizlər bunu anlayacaqsınız. Və bu dərsləri adətən belə başlayırlar. Əvvəlcə, əxlaq fəlsəfəsini hər hansı bir mövzu əsasında bölürlər, ondan sonra başlayırlar bir-bir o məktəblər barəsində danışmağa. Məsələn, bəzən bölürlər tarixi yaranma ardıcıllığı ilə. Əvvəl bu yarandı, məsələn, 18-ci əsrdə bu məktəb yarandı, ondan sonra bu məktəb yarandı və bu cür qruplaşdırıb sonra təhlil edirlər. Bəzən mövzu əsasında bölürlər, bəzən yəni hədəf əsasında, yəni müxtəlif bir yanaşma var. Və bəzən də obyektiv və subyektiv olma nöqteyi nəzərindən bilirlər. Həqiqəti əks etdirmə və əks etdirməmə, realist və qeyri-realist olma əsasında bölgünü bəzən aparırlar. Bizim düzgün bildiyimiz yanaşma budur ki, ən ideal yanaşma bizə görə budur ki, ilkin olaraq məktəbləri bölürük iki qrupa, realist əxlaq məktəbləri, bir də qeyri-realist və yaxud da irrealist əxlaq məktəbləri. Ondan sonra hər qrupda yerləşən məktəbləri bölürük, bölgünü aparırıq və bir-bir o məktəblər barəsində danışırıq. Realist və irrealist deyəndə bunu daha yaxşı anlamaq üçün mən sizə bir neçə cümlə deyəcəm. Bu cümləni deyəndən sonra əxlaqi bir qaydanı deyəcəm və sonra sizdən istəyəcəm ki, bu əxlaqi qayda bu deyilmiş cümlələrin hansına uyğun gəlir. Aydındır? Həm siz iştirak eləyərsiniz bu diskussiyada və mövzunun yaxşı, dəqiq anlaşılması üçün də bu gözəl bir müqəddimə olar. Daha yaxşı olardı ki, burada mən bunları yazım, ancaq bir-bir yazdıqca bu vaxt gedər. Ona görə mən cümlələri bir-bir deyəcəm, sizlər onu başlayın düşünməyə. Birinci, ata oğluna deyir, axşam evə gec gəlmə. Yadda saxladınız bu cümləni. Formatını bildiniz, nədən danışır, mövzu nədir? İkinci cümlə, övlad anasına deyir, sənin bişirdiyin yeməklər çox dadlıdır. Yadda saxladınız, keçirik üçüncü cümləmizə. Parlamentin, xəbər oxuyursunuz, qəzet oxuyursunuz, orada bu söz yazılıb. Parlamentin qərarına görə bugündən etibarən ödənişlər bank kartları ilə ediləcək. Üçüncü cümləni də yadda saxladınız. Tamam, keçirik dördüncü cümləyə. Azərbaycan xalqının Novruz bayramı adətinə görə tonqal qalayıb evlərə papaq atırlar. Bunu da yadda saxladı. Neçənci cümləmiz oldu? Dördüncü. Beşinci cümləmiz. Şaman bilirsiniz kimdir? Şaman. Hazır qəbilənin, belə deyək, kahini. Şaman qəbilə üzvlərinə deyir. Təbiət ruhu bu çayın suyundan bizə içməyə icazə vermir. Yadda saxladınız. Bu 5-ci cümlə, 6-cı cümlə. Tonqal hərarətə və işıqlığa səbəb olur. Bu neçənci cümlə oldu? 6-cı cümlə. Düzdür? Sizdə sual yarana bilər ki, ümumiyyətlə, əxlaq dərslərinə bunun nə əlaqəsi var? Mən deyirəm ki, birbaşa əlaqəsi var. Sadəcə olaraq, mən bu cür gəldim ki, mövzu daha yaxşı anlaşılsın. Və əxlaq dərsində, bundan sonraki əxlaq
bütün məktəbləri, əxlaqi düşüncələr, istər qəlb, istər teist, istər ateist, istər antik dövrün əxlaq, fəlsəfə məktəbləri, hamısı bu cümlə quruluşu və cümlədə olan ifadə formasından başlayır. Çox qəribə görsəndir. Burada lingvistika və filologiyanın heç bir əlaqəsi yoxdur. Ancaq çox maraqlıdır ki, bunlar indi bir zərif nöqtə var. Hamısı zərif nöqtənin üzərində bəhs edirlər. Və istiqaməti dilçilikdə dəyişməklə, hansı ki, əxlaq fəlsəfəsi başqa bir fəndir, orada olan məktəblər və orada olan nəzəriyyələr və düşüncələr də hamısı dəyişir. Diqqət edirsiniz, mən ona görə bu cümlələri gətirdim. 6 cümlə yadda saxlanıldı. İndi sizə mən bir dənə də cümlə deyirəm. Təvazökarlıq yaxşıdır. Yadda saxladınız. Və sual. Bu 6 cümlə kateqoriyasından hansına uyğundur bu? İkinci. İkinci nə idi? Övlad anasına deyir, sənin bişirdiyin yeməklər çox dadlıdır. Kim deyir ikinci ayətdir? İkinci, yaxşı, sonra başqaları nə deyir? Məsələn, sizin fikrinizə görə, bir-bir deyində kim, məsələn, hansı ilə uyğun görür? Birinci, atanın oğluna axşam evə gec gəlmə cümləsi idi. İkinci, övlad anasına deyir, sənin bişirdiyin yeməklər çox dadlıdır, ona görə yaxşı olardı ki, burada löf olsun. Üçüncü, parlamentin qərarına görə hansı bir qanun qəbul ediblər. Dördüncü, xalq arasında olan bayramlardan danışılır. Beşinci, şamanın qəbilə üzvlərinə çayın suyundan içməmə qadağası ilə əlaqəlidir, hansı ki, bunu təbiət ruhu ilə əlaqələndirir. Altıncı, tonqalın hərarət və işıqlığa səbəb olmasıdır. Sual da budur ki, təvazökarlıq yaxşıdır. Hansı kateqoriyaya uyğundur? İkinci və üçüncü tonqalıdır. Adı səni nə idi adı olur? Yəni, adı səni nə Bə informasiya qalanda hamısı informasiya deyil. İkinci. Çox gözəl. Yaxşı, indi beynimizdə hər hansı bir kateqoriya bunu uyğunlaşdırdınız. Mən indi bu söhbətin bəhsimizin aidiyyatı nədir, onu bir demək istəyirəm. Bizim 7-ci dediyimiz cümlə əxlaqi bir cümlə idi. Düzdür? Təvazökarlıq yaxşıdır. Həsəd pisdir. Düzdür? Bu cümlələr, baxmayaraq ki, hansı bir məlumatı verir, bizlər diqqət edin, birinci cümlədə ata oğluna əmr edəndə burada amiranəlik var. Konkret burada əmr cümləsidir. Bəziləri demişlər ki, əxlaqi qəziyyələr və əxlaqda olan müddəalar oturur birinciyə. İkincidə emosiya var, duyğusallıq və emosionallıqdır, düzdür. Burada anaya övladı deyir, sənin bişirdiyin yeməklər dadlıdır. Düzdür? Bu, emosiyanın əlaqədir. Üçüncü, bu, saziş yönümlüdür. Burada hansısa parlament, hansısa birlik, hansısa cəmiyyət bir qayda qəbul edirlər. Düzdür? Dördüncüdə, bu, ictimai şuurla əlaqəlidir. Bu, artıq kultla, mədəniyyətlə əlaqəlidir. Tədricən bir xalq və bir cəmiyyətdə müəyyən bir düşüncə formalaşır. Bu neçənci idi? Mən belə deyirəm, tam təsəvvür yaransın ki, biz söhbəti hara aparırıq. Bu, beşinci, dördüncü idi. Beşincidə şamanın qəbili üzvlərinə bir göstərişi verməsi digərlərinin nə ilə fərqlənir? İlahi kökə bağlayır. Altıncıda tonqalın hərarət və işıqlığa səbəb olması. Bu, ayrılmaz səbəb və nəticə qaydası əsasındadır. Və sizlər altı, bu kateqoriyanı mən rahatlıqla bölürəm iki yerə. Altıncı istisna olmaqla bu beşi, hamısı irrealisti, yəni bunlar heç bir həqiqətdən xəbər vermirlər. Altıncı bir xaricdə olmuş hansı bir məlumatı və mövcud olan bir məlumatı sizə ötürür. Tonqal. Həqiqətən işıq və hərarətə səbəbdir, düzdür. Ancaq ata oğluna deyir, axşam evə gec gəlmə, bu xaricdə hansısa bir hadisənin rəngini, formasını sizə bildirmir. Sadəcə olaraq atanın istəyini ifadə edir. Aydındır. Mən bunu dedicə, əxlaq qəziyyələrinin hansına uyğun olmağını bir də gözdən keçirin. Yaxşı? İkinci, övladın
anasına dediyi sözler yenə də həqiqətdə bir şey ifadə eləmir. Həqiqətdə nə var? Qida var, yemək var. Düzdür? Ancaq o qida nəticəsində insanın hansısa duyğu və subyektiv keçirdiyi hisslər xaricdə gözlə görüb əllə toxunulası bir şey deyil. Bu insanın daxilində olan bir hisslərdir, bir nəticədir. O nəticə xaricdə gözlə görsənmir. Xaricdə bizlər görürük, yağış yağır, hava buludludur. Ancaq hava pisdir və yaxud da yaxşıdır. Bunu biz hasil etmirik. Bunu şəxs hasil edir. Havanın pisliyi və yaxşılığı xaricdə yağış kimi görsənmir. Aydındır. Üçüncü parlament qərarı burada hansısa həqiqət əsasından bir məlumatı ifadə etmir yenə də. Bu sadəcə olaraq bir qrupun, bir toplumun fikri və rəyidir. Düzdür? Qırmızı işıq, yaşıl işıq məsələsini mən bundan əvvəlki mövzularda dedim. Düzdür? Orada nə dəyişir? Parlament bu gün belə qərar verir. Sabahları hansısa bir cəmiyyətdə bir hadisələr cərəyan edəcək, ona görə qanun dəyişəcək. Düzdür? Yəni, burada reallığın dəyişilməsindən söhbət getmir. Sadəcə olaraq subyektiv bir toplumun yanaşması dəyişildi. Başa düşürsün, söhbət nədən gedir? Dördüncü, xalq arasında yaranmış bir adət ənənə bu yenə də nəyi ifadə edir? Xalq arasında yaranmış bir subyektiv bir yanaşmadır. Real tonqal kimi görsənən və əlin toxunulması olan bir şeylərdən ifadə eləmir. Düzdür? Beşinci, şamanın yenə də əmri, hansı ki bunu təbiət ruhu ilə əlaqələndirir. Bu yenə də təbiət ruhunun əmridir. Bu əmr cümlələri var. Əmr cümlələri xəbər cümləsi deyil. Xəbər cümləsi budur. Bura işıqlıdır. Burada kitablar var, bu xəbər cümləsidir. Əmir cümləsi düzdür və yaxud da yanlışdır, nisbətini ona vermək mümkün olmur. Bugündən etibarən dərsə vaxtında gəlin. Bu birinci sırada oturmaq icazəli deyil. Bunlar əmir cümləsidir. Düzdür, yaxşıdır, pisdir. Burada bir nəticə çıxartmaq olmur. Çünki ətrafdan sizə bir məlumat ötürmür. Sadəcə olaraq əmir verən şəxsin bir fikrini sizlərə çatdırır. Aydındır. Yalnız 6-cı qəziyyədə tonqal da var, hərarət də var, işıq da var. Baş verən hansısa əllə toxuna biləcəyimiz, gözlə görə biləcəyimiz bir real obyektiv bir məlumatı sizə ötürdü. Yeganə xəbər cümləsi 6-cı müddəadır. Ondan qalanlar hamısı ona görə deyirlər ki, subyektiv və həqiqəti göstərməyən irrealist qəziyyələrdir. Düzdür? Bəziləri demişlər ki, əxlaqi qəziyyələr həqiqəti göstərmir. Bunlar aiddir hamısı hara, dediyimiz 5 kateqoriyaya. Bir qrupu deyiblər ki, bunlar aiddir 6-cı kateqoriyaya, yəni həqiqəti göstərirlər. Hər biri də bölünüblər qruplara. Məsələn, birinci var, amiranəlik. Amiranəlik, əxlaq qəziyyələrinə amiranəlik kimi baxanlar, onlara deyirlər imperativizm. İmperativizm və yaxud da preskriptivizm. Bunlar bu cür düşünən əxlaq məktəblərinin adıdır. Bunların içində də özlərinin bölgələri var. Bu da öz yerində. Sonra əxlaqi qəziyyələrə emosionallıq və duyğusallıq kimi baxan məktəblərə emotivizm məktəbləri demişlər. Emotivist əxlaq məktəbləri. Parlament kimi qəbul edənlərə saziş yönümlü demişlər. Bizlər öz dilimizdə olan istifadələrini edəcəyik. Ancaq burada ümumi bilməyi üçün onları deyirik ki, latın dilində və yaxud da bir termin olaraq necə işlə? Konvensionalizm. Bəziləri ya da kontraktualizm. Kontraktualizm, yəni hansısa saziş əsasında bir nəticəyə gəlirlər və onun əsasında əxlaq qəziyyələri formalaşır. Dördüncü formada olan, o cəmiyyətdə formalaşmış kimi baxanlar, onlara demişlər, onlar ictimai vicdan əsaslı əxlaq qəziyyələri demişlər. Yəni, əxlaq qəziyyələrini ictimai vicdan formalaşdırır. Beşinciyə demişlər, ilahi əmr əsaslı əxlaq məktəbləri və yaxud da ki, divine command deyiblər. Divine command, yəni ilahi əmr əsasında əxlaqi qəziyyələr formalaşır. Altıncıya isə obyektiv realistlər demişlər. Bəzi məktəblər obyektiv realistlərdir. Yenə deyirəm, hər
Hər burada kateqoriyanın da özünün aid olduğu alt qrupları var, yəni məktəbləri var. Aydındır. Məsələn, bəziləri obyektiv realistlərdən, bəziləri qüdrət əsasında əxlaq qəziyyələrini izah edirlər. Məsələn, Nietzsche-nin özü əxlaq məktəbi, onun əxlaq məktəbi obyektiv realistidir, bu 6-cı formada düşünürdü. Ancaq izahında orada qüdrət əsasında əxlaqi qəziyyələri və müddəaları izah edirdi. Məsələn, bəziləri 6-cıya aiddir, ləzzət əsasında izah edirlər. Bunlar xüsusən o məktəblərdə bizlər onlara yavaş-yavaş bu bölgələri izah edəndə bizlər onlara toxunacağıq. Və dostlar, bir məsələni də deyim ki, rahatlıqla əxlaq qəziyyəsi 2-yə, 3-ə aiddir deməklə deyil, bunun siyasi, ictimai, fərdi dəyişikliklərə səbəb olur. Bizlər əgər desək, 2-ciyə aiddir əxlaqi qəziyyələr və bu düşüncə ilə fikrimizi müdafiə edib cəmiyyətdə yaysaq, kitablarımızda o cür yazsa, ədəbiyyatımıza sızsa, ictimai düşüncəyə sızsa bu fikirlər, bunun siyasi, ictimai, hüquqi müstəvidə bizlər dəyişikliklərini, fərdi, ailə mövzularında bizlər dəyişikliklərini görəcəyik. Yəni, rahatlıqla deməklə biz demiş yaxı, əxlaqın cəmiyyətin taleyində böyük təsiri var. İndi bir-bir bunların üzərində duraq, mən onları istəyirəm, dostların diqqətinə çatdırım. Dostlar, bir subyektiv və obyektivlik barəsində də istəyirəm bir izah verim. Ümumiyyətlə, subyektiv yanaşma, bir də obyektiv yanaşma nədən ibarətdir? Subyektiv yanaşmada, məsələn, obyektivlik odur ki, ətrafda olan, real mövcud olan, insanın müşahidə edə biləcəyi fakta əsaslanır. Ona görə deyir ki, obyektiv yanaş. Bu, obyektivdir. Bu nəzəriyyə obyektiv realistdir. O, harada ki, obyektiv sözü işlədildi, bilin ki, bunun məğzi bundan ibarətdir. Xaricdə bu məktəb toxunulan, hiss olunan, görülən bir mənbəyə, bir fakta dayanır. Əvvəlki misaldakı kimi, yağış yağır, bu faktdır və bu obyektivdir, obyektivlikdir, yağış yağır. Ancaq bir insan yağış yağmağından qıcıqlanır, deyir ki, bugün hava pisdir, bu subyektivlikdir, subyektiv yanaşmadır. Çünki pisi biz yağışı hiss eləyirik, bilirik nəmdir, iyi var, qoxusu var, ondan sonra müəyyən nəticələri və təsirləri var, düzdür? Ancaq yağış yağan, yağmurlu hava pisdir, biz pisi görə bilmirik, hiss edə bilmirik. Bu, insanın fərdi yanaşmasıdır. Buna nə deyirlər? Subyektivlik və ya da subyektiv yanaşma. Başqa biri isə bunun müqabilində deyir ki, yağışlı hava çox gözəldir. Yağışlı havada gəzməyi sevirəm. Bax, bu insanın yanaşması, bu emosional yanaşma, bu subyektiv yanaşmadır. Bu pis və yaxşıya bizlər toxuna bilmirik və görə bilmirik. Aydındır? Bunu mövzumuzla əlaqəlidir, onu istədim. Bu terminlər dəqiq otursun yerinə. İmperativistlər, yəni əxlaqi qəziyyələri amiranəlik formasında başa salanlar. Bütün bu kateqoriya bir 10-20 məktəb girirsə, hamısının ümumi fikrini mən sizə izah edirəm. Diqqətiniz burada olsun. Bunlar hamısı amiranəlik ata oğluna deyir ki, axşam evə gec gəlmə. Burada otur, dərslərini et. Bu, amiranəlik. Bu qrupa daxil olan məktəblər, əxlaqi müddəaları, yəni təvazökar ol, paxıl olma, hamısını deyiblər, bunlar amiranəlikdir. Elə bil, atanın övlada əmri kimidir. Və bütün əxlaqi müddəalar əmr cümləsi formatındadır. Əmr cümləsi, yəni xəbər cümləsi deyil. Yəni, ətrafda hansısa həqiqəti sizlərə başa salmır. Yəni, əxlaq qəziyyələri, əxlaq müddəaları sırf onu sizlər üçün yazan şəxsin subyektiv fikrini ifadə eləyir. Kim bu fikrə inanırsa, onlar deyirlər. Deyəndə ki, təvazökar ol, həqiqətdə təvazökarlıq pisdir, yaxşıdır, biz onu heç bir zaman müəyyən edə bilmərik. Təvazökarlıq nə pisdir, nə yaxşıdır. Ata oğluna deyirsə, təvazökar ol, bu sırf atanın fikridir. Necə ki, yağmurlu hava yaxşıdır. Eyni buna bənziyir. Ona görə də başqa bir ata qayıdıb deyəndə təvazökarlıq pis bir şeydir.
egoist ol. O da düzgündür və onun fikri də əxlaqi nöqteyi nəzərdən müsbətdir və yaxşıdır. Çünki yaxşılıq pisliyi olmadığına görə hər biri öz-özlüyündə düzdülər, hər biri də əxlaqlıdırlar. Aydındır? Və bu cür yanaşma onu göstərir ki, əxlaqi qəziyyələr bizlərə heç bir düzgün, doğru informasiya vermirlər. Aydındır? Bəzilər demişlər ki, əxlaqi qəziyyələr bu cürdür. Yəni, subyektivdir. Altısından beşi subyektiv düşünüblər. Ancaq birinci altıdan başqa, altıncıdan başqa. Richard Merwin Hayer adında bu məktəbin əsasını qoyan bir şəxs olub. Bu, 20-ci əsrin əvvəllərində yaşayıb, əxlaqi qəziyyələrdə bu cür dəyərləndirilib. Ondan sonra bunun fikri də cəmiyyətdə bir çox müzakirələrə səbəb oldu. Emotivistlər nə deyir? Emotivistləri tanınmış simalarında David Hume-u göstərmək olar. Bunlar bu cür düşünürlər. Deyirlər, əxlaqi qəziyyələr sadəcə olaraq insanın hissini göstərir. Yəni, deyəndə təvazökarlıq pisdir. Məsələn, emosiyanı bildirən bir mənə bir ifadə deyin. İnsanın yaxşılığı bildirən bir emosional hansı bir rəftar. Ooo, məsələn, düzdür və yaxud urra. Deyir ki, bəh-bəh, təvazökarlıq yaxşıdır, bu ona bənziyir. Təvazökarlıq bəh-bəh. Təvazökarlıq, ooo, yəni əla bir şeydir. Ancaq bu sənə təvazökarlığın pis və yaxud da yaxşı olduğunu bildirmir. Sən sadəcə öz hissivi bildirirsən. Sən bu cür düşünürsən. Buna səbəb nədir? Qardaşım, sənin aldığın mental dəyərlər, sənin ailən. Yəni, sən yağmurlu havanı bəyənirsən. Yaxşıdır, gözəldir. Bunun səbəbi nədir? Hər nədirsə, təvazökarlıq yaxşıdır da eyni həmən səbəblərdir. Aydındır? Sən deyirsən ki, yalan danışmaq pisdir. Bu o deməkdir ki, yalan danışmaq eyni bunu kimi bir şeydir. Ancaq yalan danışmaq həqiqətən pisdir, yaxşıdır. Buna görə də sən hamını ittiham eləyəsən, hamını deyəsən ki, yalan danışsaz bu, buna görə siz səhv eləyirsiniz, sizi qınasınlar, buna, bu bunların heç birinin mənası yoxdur. Necə ki, sən, belə deyim də, doğanı bəyənmədiyinə görə kimisə qınaya bilməzsən. Sən kiməsə buna görə qınayıb, məzəmmət eləyə bilərsən. Yox, sən bu yeməkdən sən xoşlanırsan, biri bəyənmir. Hansısa bir qərb ölkəsində biri bunu bəyənmir. O başqa qidanı bəyənir. Sən necə onu qınaya bilməzsən, eyni bu əxlaqi dəyərlərə görə də qınaya bilməzsən. Min subyektiv amillər var ki, səni elə tərbiyə eləyiblər, elə yaranmışsan, elə inkişaf eləmişsən ki, sən bu əxlaqi normalara bəhbəhlə baxırsan, yaxşı pis deyə bilməzsən. Bəhbəhlə baxırsan, bu əxlaqi normalara sən belə baxırsan. Yəni, emosional durumun səni bu cür ifadə edir. Aydındır? Məsələn, David Hume-un yanaşması və bir çox bunun məktəbinin ardıcı, onlar bu cür baxır. O deyir, məsələn, qarğı qaradır. Sən qardaş qarğanı da görürsən, qaralığını da görürsən. Ancaq təvazökarlıq yaxşıdır və cəmiyyətə də sən təbliğ elə ki, təvazökar olun, fədakar olun, vətənpərvər olun, bunlar hamısı boş bir şeylərdir. Qara qarğa kimi gözlə görülən, səsi eşidilən, toxunulan, müşahidə olunan bir şey deyil. Aydındır? Bütün bu, sən əxlaqdan danışırsan, bütün bu etik normalar hamısı bu cürdür. O bu cür düşünür. Hamısının oxşar cəhəti də var, fərqli cəhəti də var. Oxşar cəhəti odur ki, hamısı subyektivdir, hamısı irrealist əxlaq məktəbləridir. Fərqli cəhəti odur ki, biri əmir cümləsi kimi bunu başa düşür, digər isə emosional bir durumun ifadəsi kimi başa düşür. Nəticəsi, praktik nəticəsi cəmiyyətdə ikisinin də eynidir və bir-birlərinə də oxşardır. Ancaq o nəticəyə necə gəliblər, təhlili necə aparıb bu irrealist yanaşmaya gəliblər? Biri bu cür, ona görə əvvəldə dedim ki, bu əxlaq mövzusu, bax, bu qədər mühüm, bu qədər danışılır. Bunların hamısının kökü əslində o cümlələrə bir lingvistik və bir, haradasa belə deyim, ədəbi bir yanaşmadan başlayır. Və
Və bu ədəbi yanaşma deyib üstündən keçməyin, çünki sonradan böyük bir cəmiyyətin və dünyanın taleyini sizlər həll eləyəcəksiniz. Xoşuma gəldi, biraz şair adamam. Deyirəm, bu emosionallıq gözəl bir şeydir, şeiriyyət də ürəyimə uyğundur. Deyirəm, əxlaq qəziyyələrinə elə qərar verək bu şeirdə, bu şeiriyyətdə. Onda sənin elə yetişdirdiyin cəmiyyət də olacaq. Bəlkə düzdür, ancaq mən düzdür, səhv də onu demirəm. Ancaq buna uyğun olacaq. Sən hər dünyaya gələn insan şeir deyəcək. Çünki elə bir cəmiyyətdə tərbiyə alan artıq yəni şeirdən ayrıla bilməyəcək. Və yaxud da ki, biri biraz qəzəbli, agresiv adamdır. Atası, məsələn, hərbiçi olub, özü də kazarmada böyüyüb, dünyaya gəlir və sonradan fəlsəfə əxlaqında başlayır, çalışır və mütəfəkkür olur. O deyir ki, əxlaq qəziyyələri ancaq amiranəlikdir, yəni birinci qəbildəndir. Çünki bu da bu cür deməklə, yəni nəticə də artıq tamam başqa cür olacaq. Yəni, sizin o əmrani də o emosional durumdan xəbər vermiyin, yəni orada da emosional olur, burada bunu yetir. Yox, emosionallıq başqadır, əmiranəlik başqadır. Kökündə o hansısa psixoloji bir məqama toxunur, o başqa. Ancaq o qəziyyənin özündə hiss və duyğular birində əmirdir. O qəziyyənin cümlənin özündən, strukturundan bilinir. İkincisində isə artıq hiss və emosiyadır. Düzdür, hər ikisi subyektivdir. Ancaq heç bir zaman birinci formada olan əmir cümləsi ikinci formada olan emosional, duyğusal cümlə ilə eyni tutulmur. Onun ifadə forması, orada olan qəlib və insan hansı hisslərlə onu ifadə elədi, hansı zehniyyətlə onu ifadə elədi, bunlar bir-birindən fərqlənir. Keçirik üçüncüyə. Üçüncü kontraktualistlərdir. Bunlar saziş əsasında əxlaqi qəziyyələri başa düşürlər və deyirlər ki, əxlaqi qəziyyələr əsasən bu saziş yönümlü yanaşma, dostlar, deyim ki, elmdə də var. Etik fəlsəfə, əxlaq fəlsəfəsində olduğu kimi bu cür yanaşma elmdə də var. Elmdə Poincaré adında bir filosof olub, fransız filosofu. Onun eyni zamanda da riyaziyyatçı və filosof olub, onun belə bir yanaşması var idi. O deyirdi ki, elmdə nəzəriyyələri rasional və əsaslı ispat eləmək, hətta empirik belə ispat eləmək qeyri-mümkündür. Bir neçə mövzular var. Hansı ki, o mövzularda paradoksallıq var. Yəni, sən əksini qəbul eləsən, paradoks yaranacaq. Paradoks yaranmayan 90% bizim elmi nəzəriyyələr var ki, o elmi nəzəriyyələr, bilirsin nədən ibarətdir? Qardaşım, alimlərin bir yerdə sazişə gəlməsi. Məsələn, bunlar yığılırlar, deyirlər ki, bir səs çoxluğundan və yaxud da kim daha çox insanları qani etdi, alimləri qani etdi. Alimləri qani etdi, bunlar bu nəticəyə gəldilər ki, təkamül nəzəriyyəsi düzdür. Məsələn, dünənə kimi, 18-ci əsrə kimi alimlər daha çox bu fikirdə idi ki, təkamül nəzəriyyəsi səhvdir. Daha çox kreasionist nəzəriyyələri qəbul edirdilər, onlar düzdür. Sonra dövran dəyişdi, bir qrup alimlər sazişə gəldilər ki, təkamül nəzəriyyəsi və təkamül əsasında yaradılış nəzəriyyəsi düzdür, onlar da düzdür. Nə bu səhvdir, nə bu səhvdir. Elmi nəzəriyyələr əslində sazişdən ibarətdir, alimlərin sazişindən. İndi bizim ölkədə iki fikir ətrafında alimlər saziş ediblər, birləşiblər, fikir birliyindədirlər. Bizdəki alimlər, bioloqlar, təbiətşünaslar da yığılır. Onlar da fikirləşirlər ki, bizim zehnimizə, bizim düşüncəmizə, subyektiv yanaşmamıza bu iki fikirdən hansı uyğundur? Məsələn, ya birinci, ya ikinci. Bizlər də daha çox alimlərimiz, təbiətşünas alimlərimiz, hansı fikir ətrafında birləşsək, biz üçün də o nəzəriyyə keçərlidir. Poincaré bu cür deyirdi. Deyirdi, elmi nəzəriyyələr o qədər, belə deyim, ayağı sürüşkəndir ki, yəni bunları empirik olaraq ispat eləmək olmur. Özdə bunların dövründə elmi böhran deyilən böyük bir böhran yarandı. Yəni, əvvələ kimi inandığı bir çox elmi nəzəriyyələr hamısı alt-üst oldu. Təbiətşünaslıqda və astronomiyada, digər elmlərdə, təbabətdə. Bunlar ondan sonra dedilər ki, ümumiyyətlə, sabahları hardan bilirsən bu günləri qəbul elədiyin fikir səhv olmasın. Ona görə bu cür nəzəriyyələr əslində saziş əsasında düzdür, səhvdir, bunu bilə bilmərik. Düz səhvliyi də düzgün deyil, burada saziş əsasında qəbul edirik. Bu fikir sızdı hansı elmə? Əxlaq fəlsəfəsinə, əxlaqi qəzələr. Dedilər ki, məsələn, təvazökarlıq pisdir və yaxud da yaxşıdır. Parlamentdə necə qərar qəbul edirlərsə,
O cür qərarlar əsasındadır. Yəni, qəbilə başçıları, böyüklər, bunlar bu qərara gəldilər ki, bizim cəmiyyətimiz üçün daha uyğundur ki, eqoist olaq. Çünki ətraf qəbilələri bizlər ələ keçirib istismar eləmək üçün təvazökarlıq, fədakarlıq, bunlar hamısı humanizm, bunlar uyğun qəziyyələr deyil. Sazişə gəldik, onun əksini qəbullədik. Sizin üçün o normadır, sizin üçün o öz yerində məqbuldur. Heç kəs də sizi yəni, qınaya bilməz. Bunlar hamısı onu göstərir ki, bunlar bu cür düşünürlər. Əxlaqi qəziyyənin dayandığı bir kök yoxdur. Qarı qarğa kimi deyil ki, biri desə ki, qarğa ağdır, sən deyəsən ki, gözün görmür, bax, gör də bu boyda sən qara qarğanı görmürsən. Burada qınaya bilərsən ağ qarğa, qaraya ağ deyənə, qatığa qara deyəni sən qınaya bilərsən. Ancaq əxlaqi qəziyyələrdir, sən heç kəsi qınaya bilməzsən. Bu da bir yanaşmadır. Bunun daxilində də öz məktəbləri var. Ana xəttdə eynidir, ancaq bəzi yanaşmalarda məktəblər bir-birindən fərqlənir. Keçirik dördüncüyə. Bu dördüncü, bunlar sosialistlərdir. Yəni, əxlaqi qəziyyələrə sosialist əxlaqi yanaşanlardır. Və yaxud da ki, bu cür də demək olar, ictimai vicdan əsasında əxlaqi qəziyyələri izah eləyənlər. Bunun əsasını David Emil Durkheim adında bir fransız sosioloqu və filosofu qoyub. Durkheim barəsində bizlər bir fragmental olsa da, rejissor üzərinə uzanmış adam kitabında da Durkheim barəsində orada bir toxunmuşuq. Durkheim sosiologiyanın əsasını qoyan insanlardan hesab olunur. Karl Marx kimi, böyük işlər görmüş şəxslərdən də, eyni zamanda Auguste Comte, onun özü sosiologiyada böyük bir işlər görür.